Komissar qəzetinə Rusiya dövlət orqanlarında bölgədəki vəziyyətlə yaxından tanış olan həmsöhbəti bildirib ki, Azərbaycan Qarabağ üzərində yekun nəzarəti bərqərar etməyə doğru gedir. Bakı Qarabağ məsələsinin öz xeyrinə yekun həlli istiqamətində kəskin adım atıb. Nəzarət keçim məntəqəsi ilə bağlı vəziyyət də göstərir ki, Azərbaycan heç bir xüsusi nəticə olmadan öz maraqlarını güc yolu ilə həyata keçirməyə qadir. İrəvanın isə beynəlxalq ictimaiyyətə bəyanat və çağırışlardan başqa cavab verəcək heç nəyi yoxdur. Böyük oyunçular isə bir qayda olaraq vəziyyətlə bağlı öz narahatçılıqlarını ritual ifadələrlə məhdudlaşdırırlar. Beləliklə də güc öz nəticəsini verir və siz hücuma davam edə bilərsiniz, deyə qəzet yazır. Bununla belə nəşr Azərbaycanın geri addım atmayacağını da vurğulayır. İsad, Prezident İlham Əliyevin geri çəkilməyəcəyi aydındır. Bakı keçid məntəqəsi ilə bağlı məsələni uzun müddət qaldırmaqla yanaşı razılığa gəlmək istəyir. Lakin hər dəfə də bu mövzu təxirə salınır. Nəhayət Azərbaycan sadəcə olaraq haqq qarşısında qalıb və bunu etməyə məcbur olur. Statın sonu.